Axşamınız xeyir, efirdə həftəyə baxış proqramıdır. Ötən ilin noyabrında Prezident İlham Əliyev ilə Prezident rəisinin Aşqabaddakı görüşündən sonra Azərbaycan-İran münasibətləri inkişafdadır. İranın rəsmi nümayəndə heyəti son səfərini Füzuli Hava Limanı vasitəsilə işğaldan azad olunmuş ərazilərə etdi və Prezident İlham Əliyev İran rəsmilərinin bu addımını yüksək qiymətləndirdi. Yanvarın 25-də İran İslam Respublikasının yol və şəhər salma naziri Azərbaycan-İran hökumətləri arası birgə iqtisadi əməkdaşlıq komissiyasının həmsədri Rüstəm Qasıminin başçılıq etdiyi nümayəndə heyətini video formatda qəbul zamanı Prezident məhz Füzuli Hava Limanına uçuşu və Zəngilana səfər etmələrinə görə münasibətini ifadə etdi. Mən çox şadam ki, sizin Azərbaycana səfəriniz azad edilmiş torpaqlarda başlayıb. Dünən siz İrandan birbaşa Füzuliyə, Füzuli Beynəlxalq Hava Limanına təyyarə ilə gəlmişsiniz. Həm Füzulidə, həm Zəngilanda olmuşsunuz və biz bunu çox yüksək qiymətləndiririk. Prezident məhz vətən müharibəsindən sonraki şərtlərin İran-Azərbaycan münasibətlərinin inkişafına təkan verdiyini vurğuladı. Bu həm də o deməkdir ki, ərazi bütövlüyünü bərpa etmiş və güclənmiş Azərbaycan regionun inkişaf potensialını genişləndirir. Yəni, güclü Azərbaycan təhlükə deyil, sabitlik və inkişaf faktorudur. Vətən müharibəsindən sonra regional əməkdaşlıq üçün çox gözəl imkanlar yaranmışdır. Və müharibədən sonra İran-Azərbaycan əlaqələri bu istiqamətdə daha da geniş vüsət almışdır. Və regional əməkdaşlığın yaradılması üçün hal-hazırda 3+3 çox ümid verici əməkdaşlıq platforması yaradılmışdır. Və artıq birinci görüş keçirildi və əminəm ki, bu görüşlər müntəzəm olaraq keçiriləcək və region ölkələrinin maraqlarını təmin edəcək. Ərazi bütövlüyünü bərpa etmiş və güclənmiş Azərbaycan nəinki regional sabitliyin və inkişafın, eyni zamanda qlobal güclərin də əməkdaşlığına zəmin yaradır. Prezident İlham Əliyev İran şirkətlərinin işğaldan azad olunmuş ərazilərin bərpasında iştirakını alqışlayır və onların işə başlamasını gözlədiyini dedi. Bu məqamda qeyd etmək lazımdır ki, bərpa olunan ərazilərdə Türkiyə, Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Rusiya şirkətləri də işləyəcək. İndi onların sırasına İran şirkətləri də daxil olur. Bu, artıq Azərbaycan tərəfindən reallıqda sülh regionunun, bütün hamının maraqlarının ifadə olunduğu sülh regionunun formalaşdırılması siyasətidir. Eyni zamanda əminəm ki, yaxın gələcəkdə İran şirkətləri azad edilmiş torpaqlarda fəal işə başlayacaqlar. İqtisadiyyat Nazirliyinə müvafiq göstərişlər verildi. İran tərəfi ilə ilkin danışıqlar aparıldı və indi konkret nəticələr gözləyirik. Prezident İranın Zəngəzur dəhlizinə də töhfəsinin Azərbaycan və bütövlükdə beynəlxalq ticarət üçün önəmli olduğuna da toxundu və bu zaman Ermənistanın da dəhlizə müsbət yanaşdığını vurğuladı. Belə görünür ki, Zəngəzur dəhlizinin iki real iştirakçısı olan Azərbaycan və Ermənistan buna müsbət yanaşırsa, deməli, bu reallığın bir addımlığındadır və bu dəhlizdən bəhrələnmək üçün onun yaradılmasının təməlində durmaq çox mühümdür. Siz dünən eyni zamanda Zəngəzur dəhlizinin yaradılması üçün aparılan işlərlə də tanış olmuşsunuz. Həm avtomobil yolu, həm dəmir yolu artıq uğurla inşa edilir və Ermənistandan da biz müsbət xəbərlər alırıq. Ermənistan öz tərəfində də bu işlərə start verməyi planlaşdırır. Bir sözlə, ümid edirəm ki, müharibədən sonraki dövr bütün region üçün yeni imkanlar açacaq və əlbəttə ki, İran İslam Respublikasının bu işlərə tövhəsi də çox önəmlidir. Beləliklə, Azərbaycanla İran arasında vətən müharibəsindən sonra vüsət almış layihələri belə sıralamaq olar. 3+3 platforması, Zəngəzur dəhlizi, qaz mübadiləsi sazişi, bərpa prosesində İran şirkətlərinin iştirakı, Şimal-Cənub nəqliyyat dəhlizinin fəaliyyətinin intensivləşməsi,
Astara çay üzerinde körpünün inşa edilmesi, Xudafərin su elektrik stansiyasının inşa edilmesi. Prezident Aşqabad görüşünün önemini xüsusi olarak vurguladı. Bütün bu ve diğer meseleler dünən Şahin Mustafayev ile müzakirə olunub ve hükümetler arası komissiyanın işinde elbette ki prioritetler sırasında olacaktır. Onu da bildirmeliyim ki, noyabrın sonlarında İran İslam Respublikasının prezidenti Cənab Rəisi ilə keçirdiyim görüş çok uğurluydu, əhmiyyətliydi ve İran-Azerbaycan əlaqələri için yeni imkanlar açır. Bu əlaqələrimizin, dostluq, qardaşlıq əlaqələrimizin yeni səhifəsinin açılması deməkdir. Mərkəzi Bankın sədri Elman Rüstəmov 28 yanvarda keçirdiyi onlayn mətbuat konferansında makroiqtisadi göstəricilər üzrə mühüm açıqlamalar verdi. Ən mühüm məqamlardan biri valyuta bazarında tarazlığın yaradılması haqdadır. Sitat, hökumətin və Mərkəzi Bankın devalvasiya ilə bağlı planları yoxdur. Bu məsələ gündəmdə deyil. Pandemiya ilə əlaqədar ötən il valyuta bazarında təzyiqləri gördük və qarşısını aldıq. Hazırda valyuta bazarında tarazlıq əldə olunub. Milli valyutanın məzənnəsi bu il stabil olacaq. Manatın məzənnəsi qorunub saxlanılacaq. Bank bu istiqamətdə qoruyucu yox, neytral siyasət tətbiq edib və manatı devalvasiyadan yox, revalvasiyadan qoruyub. Statın sonu. Belə görünür ki, manatın ucuzlaşması yox, bahalaşması ehtimalı daha büyüktür. İnflyasiyaya dair proqnozlar da dünyada gedən inflyasiya yarışı kontekstində məqbuldur və investor üçün vacib olan sabitliyin qorunub saxlanacağını deməyə əsas verir. Sitat, bu il inflyasiya hədəf diapazonunun yuxarı həddində olacaq. Bu inflyasiyanın 6.6-7.5% dəhlizində formalaşacağı gözlənilir. Manatın uçot dərəcəsinin 0.25% artırılaraq 7.25%-dən 7.5%-ə çatdırılması barədə qərar qəbul edilib. Manatın faiz dəhlizinin parametrlər barədə növbəti qərar martın 18-də ictimaiyyətə açıqlanacaq. Ölkənin iqtisadi sabitliyi və inkişafı üçün ən mühüm göstəricilərdən biri olan tədiyyə balansının cari əməliyyatlar hesabında ilin sonuna 10% profisit yarana bilər. Sitat, neftin orta qiymətinin bir barilə görə 70 dollar olacağı halda bu il tədiyyə balansının cari əməliyyatlar hesabında ümumi daxili məhsulun 10% həcmində profisit yarana bilər. 50 dollar senarisində sözü gedən göstərici 4% bərabər ola bilər. Statın sonu. Birləşmiş Ştatların federal ehtiyatlar sisteminin qərarlarının Azərbaycana elə bir təsiri olmayacaq. Fedin uçot dərəcəsi ilə bağlı qərarları bütövlükdə inkişaf etmiş bazarlarda problemlər yarada bilər. 2022-ci ilin yanvarında valyuta hərrazlarında satışların artmasının səbəbi də ötən ilkinin eynisidir. Sitat, 2021-ci ilin yanvar ayında olduğu kimi bu ayda Azərbaycan Mərkəzi Bankının keçirdiyi valyuta ərazlarında satışlar artıb. Bu da ilin sonunda dövlət büdcəsi xərclərinin artması, dövriyyəyə daha çox milli valyuta buraxılması ilə bağlıdır ki, növbəti ayda xarici valyutaya tələbin artdığını müşahidə edirik. Prezidentin bəyan etdiyi kimi, valyuta ehtiyatlarımızın artması prosesi də davam edir. Sitat, Azərbaycanda valyuta ehtiyatlarının artması onu göstərir ki, daha çox qənaət edilir. Yəni, neft və qaz ixracından gələn gəlirlərimizi daha çox yığırıq, valyuta ehtiyatlarımızı artırırıq. Beləliklə, 2022-ci ildə iqtisadi sabitlik üçün bütün bazı əsaslar var. İnflyasiya təhdid yaratmayacaq səviyyədə olacaq, valyuta sabitliyi qorunub saxlanacaq, tədiyyə balansında profisit olacaq, hətta üdeyimin 10% həcmində profisit olacaq. Mühüm təhlükəsizlik yastığı olan valyuta ehtiyatlarımız artacaq. Qlobal geosiyasi gərginlik isə artmaqda davam edir. Artıq demək olar ki, kulminasiya nöqtəsinə çatmış sayıla bilər. Kulminasiya nöqtəsinin mahiyyəti isə belədir.
ABŞ-Rusiya və NATO-Rusiya danışıqlarında diplomatik resurslar tükənmək səviyyəsinə demək olar ki, çatıb. Hər iki tərəf bir-birinə yazılı təklif və cavabları veriblər. İndi pauza mərhələsinin başlanacağı gözlənilir. Pauzanın nə ilə nəticələnəcəyi isə hələlik bəlli deyil. Başqa sözlə, pauza diplomatik təmasların yeni mərhələyə keçməsi ilə də hərbi güc nümayişinin yeni səviyyəsi ilə də davam edə bilər. Bəs pauzadan sonra proseslər hansı istiqamətdə gedə bilər? Bunun üçün, bu suala cavab üçün pauza öncəsi bəyanatları təhlil etmək müəyyən bir nəticəyə gəlməyə imkan verərdi. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken mətbuatı açıqlamasında qeyd edib ki, ABŞ-ın Rusiyaya təqdim etdiyi yazılı cavabda 3 əsas element var. Yazılı cavabda ABŞ müttəfiqləri və tərəfdaşlarının narahatlıqları, Rusiyanı narahat edən məsələlərin prinsipial və praqmatik qiymətləndirilməsi və üçüncüsü ABŞ-ın Rusiyayla ümumi zəmin tapa biləcəyi sahələr qeyd edilib. Beləliklə, Blinken ABŞ-ın Rusiyaya danışıqlar üçün ümumi zəminin olduğu mövzuları da təqdim edib. Anlaşılması mümkün olan mövzulara keçməzdən əvvəl ABŞ-ın elan etdiyi qırmızı xətlərə baxaq. Antony Blinken təqdim olunan yazılı cavabda sadiq olduqları əsas prinsipləri, Ukraynanın suverenliyi, ərazi bütövlüyü və hər bir dövlətin öz təhlükəsizlik mexanizmlərini və müttəfiqlərini seçmək hüquqlarını aydın şəkildə qeyd etdiklərini deyib. Antony Blinken paralel olaraq Ukraynaya hərbi yardımın növlərini də sadalayıb. Ötən həftə Kiyevə 3 hissədən ibarət hərbi yardım göndərilib. Bunlara əlavə Javelin və başqa zireh əleyhinə sistemlər də daxildir. Eyni zamanda Ukraynanın ön cəbhədəki müdafiəçilərinə 283 ton sursat və qeyri-letal, yəni öldürücü olmayan avadanlıqlar göndərilib. Yaxın günlərdə yeni silah partiyalarının göndəriləcəyi də gözlənilir. Ötən il ABŞ Ukraynaya indiyə qədərki dövrdə çox silah yardım edib. Estoniya, Latviya və Litva öz ehtiyatlarında Ukraynaya Amerika hərbi avadanlıqlarını da göndərəcəklər. Ötən həftə Dövlət Departamenti Ukraynaya 5 ədəd Mi-17 vertolyotu göndərmək haqda Konqresə məlumat verib. Bundan əlavə ABŞ Müdafiə Naziri hazırda Avropada xidmət edən 8500 Amerikalı hərbçinin yüksək hazırlıq vəziyyətinə gətirilməsi haqda bəyan edib. Başqa NATO müttəfiqlər də atmaq istədikləri addımlar haqda bəyan ediblər və gələn günlərdə daha çox şey gözlənilir. Antony Blinken Amerika Birləşmiş Ştatları və müttəfiqlərinin iqtisadi müstəvidə Ukraynaya dəstək verəcəyini də elan edib. Müttəfiqlərimiz və tərəfdaşlarımız da Ukraynaya müxtəlif və qarşılıqlı şəkildə kömək etmək üçün fəallaşırlar. Əvvəllər dəfələrdə etdiyimiz kimi Şimali Atlantika İttifaqı və ayrı-ayrı müttəfiqlərimiz tərəfdaşlarımızı dəstəkləmək üçün birləşirlər. Məsələn, biz bilirik ki, Ukraynanın iqtisadiyyatı və maliyyə vəziyyəti bu böhrandan əziyyət çəkmişdir. Biz Ukraynanın təhlükəsizliyini möhkəmləndiririk, eyni zamanda onun iqtisadiyyatını artıq həyata keçirdiyimiz əhəmiyyətli yardımdan əlavə necə dəstəkləyə biləcəyimizin yollarını axtarırıq. Bizim Avropalı müttəfiqlərimiz və tərəfdaşlarımız da eyni işi görürlər. Statın sonu. Rusiya ilə ABŞ arasında təhlükəsizlik təminatı müqaviləsinin layihəsində 3 blok üzrə tələblər əks olunub. Nüvə silahı üzrə. Xaricdə nüvə silahı yerləşdirmirlər, yəni tərəflər Rusiya və Amerika Birləşmiş Ştatları. Yerləşdirilənləri öz ərazisinə qaytarırlar. Xaricdə özlərinin nüvə infrastrukturunu ləğv edirlər. Nüvə ölkəsi olmayanlar üçün mütəxəssislər hazırlamırlar, hərbi təlimlər keçirmirlər. İkinci blok, yəni ki, tələblər ikinci tərəfə təsir edə biləcək ərazilərdə yaxın və orta mənzilli raketlər yerləşdirmirlər, döyüş təyyarələri və sualtı gəmiləri yerləşdirmirlər, onların minimal yaxınlaşma məsafələri razılaşdırılır. Rusiyanın keçmiş Sovet Respublikaları ilə əlaqədar tələbləri də var. Aşağıdakılardır. NATO şərqə doğru
genişlenmir ve keçmiş Sovet respublikalarının alyansa üzv kabul etmir. Onların infrastrukturunu istifadə etmir və ərazilərində yeni bazalar qurmur. Hərbi əməkdaşlığı genişləndirmir. Anthony Blinken'in çıxışında isə təklif olunan əməkdaşlıq sahələri haqda belə deyilir. Ukraynada güc mövqeyi ilə əlaqədar qarşılıqlı şəffaf tədbirlər görülməsi, ha belə Avropada hərbi təlimlər və manevrlərlə bağlı etimadı yüksətmək tədbirləri qeyd etmişik. İkinci qrup əməkdaşlıq sahələrinə dair Anthony Blinken deyir, stat, Avropada raketlər üzərində hərbi nəzarət, nüvə silahının bütün növlərinin əhatə olunduğu yeni saziş və şəffaflıq və sabitliyin gücləndirilməsinin üsulları da daxil olmaqla tərəqqi potensialı gördüyümüz sahələri qeyd etmişik. Beləliklə, Amerika Birləşmiş Ştatlarının danışıqlar üçün təklif etdiyi sahələr Ukraynada hərbi güc formalaşdırılmasında şəffaflığın təmin edilməsi və ikincisi Avropada hərbi manevrlərlə bağlı qarşılıqlı etimadı yüksəltmək, nəhayət nüvə silahları üzərində nəzarətə dair yeni saziş ətrafında əməkdaşlıq. Göründüyü kimi, burada Ukraynanı silahlandırmanı dayandırmaqdan deyil, silahlanmanın şəffaf aparılmasından söhbət gedir. İkincisi, NATO-nun şərqə doğru genişlənməsi və keçmiş Sovet respublikaları ilə hərbi əməkdaşlığa dair Rusiyanın tələbinə cavab yoxdur. Yaxud da keçmiş Sovet respublikaları ilə bağlı hissə ABŞ-ın təqdim etdiyi yazılı cavabın məhz məxfi qalan hissəsidir. Ancaq Sergey Lavrovun Amerika Birləşmiş Ştatlarının verdiyi cavaba reaksiyası göstərir ki, məxfi hissədə də postsovet ölkələri ilə bağlı Rusiyanı qane edən cavab yoxdur. Sergey Lavrov Amerika Birləşmiş Ştatlarının cavabını şərh edərkən deyir, stat, orada rasional məqamlar var. Artıq dediyim kimi, ancaq onlar ikinci dərəcəli məsələlərə aiddir, statın sonu. Yəni, Rusiyanın başlıca hesab etdiyi məsələyə dair cavab yoxdur. Onlar isə keçmiş Sovet respublikaları, o cümlədən də Ukraynaya aiddir. Onlara bir daha baxaq. NATO şərqə doğru genişlənmir və keçmiş Sovet respublikalarının alyansa üzv qəbul etmir. Onların infrastrukturunu istifadə etmir və ərazilərində yeni bazalar qurmur, hərbi əməkdaşlığı genişləndirmir. Rusiyanın əsas bloka daxil etdiyi məsələlərə dair anlaşma olmasa da, hər iki tərəfdən kompromis olduğuna dair də bəzi işarələr var. Məsələn, Sergey Lavrov Rusiyadan asılı olan məsələdirsə, müharibə olmayacaq deyir. Stat, əgər bu Rusiyadan asılıdırsa, onda müharibə olmayacaq. Biz müharibə istəmirik, amma maraqlarımıza COVID hücumlar olduğu halda maraqlarımızı inkar etməyə də icazə verməyəcək, statın sonu. Rusiya Xarici İşlər Nazirinin müavini Ryabkov isə 10 gün əvvəl bəyan etmişdi ki, biz Ukraynaya hücum etməyəcəyik. Mən inanıram ki, Avropada və ya başqa bir yerdə hər hansı iri miqyaslı müharibə təhlükəsi yoxdur, statın sonu. ABŞ tərəfdən də Ukraynanın NATO-ya qəbul edilməsi ilə bağlı niyyətin olmadığı və Ukraynaya yüksək texnologiyalı silahların verilməyəcəyi haqda xəbərlər ötürülür. CNN televiziyasının məlumatına əsasən, cümə axşamı Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Bidenin və onun Ukraynalı həmkarı Vladimir Zelenskinin telefon danışığını konstruktiv kimi xarakterizə etmək olmaz. Bu halda CNN kanalı Ukrayna hökumətindəki mənbəsinə istinadən məlumat verib. Yəni, həmin mənbə deyir ki, bu danışıq konstruktiv olmayıb. Hökumətdən qeyd ediblər ki, söhbət yaxşı keçməyib. Tərəflər Rusiyanın Ukraynaya hücum edəcəyi ehtimalının qiymətləndirilməsində vahid fikrə gələ bilməyiblər. Bundan başqa, Biden Zelenskiyə xəbərdarlıq edib ki, Amerika Birləşmiş Ştatları Ukraynaya yüksək texnologiyalı silah və qoşunlarını göndərmək niyyətində deyil. Amerika liderinin sözlərinə görə, ABŞ Rusiyaya qarşı preventiv sanksiyalar tətbiq etmək fikrində deyil. Ukraynanın NATO-ya üzvliyi məsələsində isə heç bir irəliləyiş nəzərdə tutulmur. Belə görünür ki, ABŞ Ukraynanı silahlandırmaqda davam edəcək, amma yüksək texnologiyalı silahlar verməyəcək. İkincisi, ABŞ Ukraynanın NATO üzvliyinə haqqını tanıyır nəzər olaraq, amma hazırda buna can atmır.
Üçüncüsü, ABŞ Rusiyaya sanksiya tətbiq edə bilər, amma hələlik tətbiq etmir. Dördüncüsü, ABŞ Ukraynaya öz qoşunlarını göndərmək fikrində deyil. Rusiya Xarici İşlər Nazirinin dediyinə görə NATO-nun Rusiyaya verdiyi cavab çox sərtdir. Bu məqam da belə bir nəticə çıxarmağa imkan verir ki, Amerika Birləşmiş Ştatları hərbi müstəvidə NATO-nun öndə getməsinə üstünlük verir. Eyni yanaşma iqtisadi sanksiyalara da aiddir. Artıq qeyd etdi ki, Antony Blinken iqtisadi məsələlərdə də müttəfiqlərlə birlikdə çıxış edəcəklərini deyir. Yeri gəlmişkən, Rusiyada da hərbçilər bu qarşı durmada əsas söz sahibidir. Sergey Lavrov deyib, stat, Rusiyada artıq Amerika Birləşmiş Ştatları və NATO-ya veriləcək cavabın hazırlanması ilə bağlı qurumlar arası iş gedir. Prezident demişdi ki, əgər Rusiyanın Avropada təhlükəsizliyin təminatına dair qarşılıqlı qəbul olunan prinsiplər üzrə anlaşma cəhdləri nəticə verməzsə, Rusiya Federasiyası cavab tədbirlər görəcək. Bu tədbirlər müxtəlif variantlarda ola bilər. Qərar isə hərbçilərin təklifləri əsasında qəbul olunacaq. Statın sonu. Beləliklə, Rusiya tərəfdən əsas söz sahibi hərbçilərdir. Ona görə ki, Rusiya üçün əsas məsələ hərbi təhlükəsizlik məsələsidir. Yəni, bu kontekstdə. Amerika Birləşmiş Ştatları Rusiyaya iqtisadi sanksiyalar tətbiq etmək məsələsində də israrlıdır. Stat, biz Rusiyanın strateji iddialarının reallaşdırılmasından məhrum etmək üçün vacib olan məhsullardan məhrum etmək məqsədi ilə uzun müddətli təsir olacaq ixrac nəzarətini tətbiq etməliyik. Statın sonu. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov ən sərt iqtisadi sanksiyaların artıq münasibətlərin kəsilməsi ola biləcəyini deyib. Beləliklə, bütün istiqamətlərdə qeyri-müəyyənlik qalır. Hazırda tərəflər pauza götürüblər. Hər şey Rusiyanın cavabından asılı olacaq. Proqnozlar nədən ibarətdir? Çox böyük ehtimallar Rusiyanın 3-cü blok tələbləri üzrə, yəni keçmiş Sovet respublikaları, o cümlədən Ukrayna məsələsi üzrə indiki vəziyyət olduğu kimi qalacaq. Nə Rusiya, nə də Qərb indiki mövqeyindən geri çəkiləcəklər. Yaxud da başqa sözlə CNN-in məlumat verdiyi kimi, ABŞ Ukraynada indiki mövqeyindən irəli də getməyəcək. Geri çəkilməyəcək, amma irəli də getməyəcək. Nüvə silahları da daxil olmaqla birinci iki blok məsələlər üzrə isə danışıqlar intensivləşəcək. Ehtimal etmək olar ki, birinci iki blok məsələlər üzrə danışıqlar uğurlu olarsa, yəni strateji silahlar məsələsində danışıqlar uğurlu olarsa, üçüncü blok məsələlər üzrə də mövqeylər yumşala bilər. Məsələyə Çinin münasibəti də əhəmiyyətli rola malikdir. Çinin Xarici İşlər Naziri Wang Yi bildirib ki, Ukraynadakı gərginliyi aradan qaldırmaq üçün Təhlükəsizlik Şurası tərəfindən təsdiq edilmiş 2015-ci il Minsk razılaşmalarına qayıtmaq lazımdır. Bu, bütün tərəflərin tanıdığı fundamental siyasi sənəddir və ciddi şəkildə həyata keçirilməlidir. Çin razılaşmaların istiqamətinə və ruhuna uyğun gələn hər hansı bir şey səyi dəstəkləyəcəyini bildirir və əlavə edir ki, Çin bütün tərəfləri sakit olmağa və gərginliyi qızışdırmaqdan və ya böhranı qızışdırmaqdan çəkinməyə çağırır. Wang Yi vurğulayıb ki, bir ölkənin təhlükəsizliyi hesabına, başqasının təhlükəsizliyi təmin edilməməlidir. Və regional təhlükəsizlik hərbi blokların gücləndirilməsi və hətta genişləndirilməsi ilə təmin olunmamalıdır. 21-ci əsrdə bütün tərəflərin soyuq müharibə zehniyyətindən tamamilə imtina etməli və danışıqlar yolu ilə balanslı, təsirli və davamlı Avropa təhlükəsizlik mexanizmi formalaşdırılmalıdır. Çinin Xarici İşlər Naziri deyib ki, Rusiyanın qanuni təhlükəsizlik narahatlıqları ciddiyə alınmalı və həll edilməlidir. Belə görünür ki, Çinin Xarici İşlər Nazirinin bəyanatı Rusiyanın mövqeyi ilə tam şəkildə üst-üstə düşür. Bu da Şərqi Avropada Ukrayna ətrafında gərgin vəziyyətin bundan sonra da qalacağına dair bir qədər əvvəl səsləndirdiyimiz proqnozu gücləndirir. Belə, bugünlük bu qədər. Sağ olun, növbəti görüşədək.